vitamini yağda həll olan vitamindir. Biz gündəlik tələbatımızın 20-30 faizini məhz qida maddələrindən alırıq. Məsələn, balıq yağı, kərə yağı, yumurta, dənli bitkilərin tərkibindən D vitamininin yalnız gündəlik tələbatımızın 20-30 faizini təmin etmiş oluruq. Lakin D vitamininin əsas hissəsi dəridə əmələ gəlir. Ən çox verilən suallardan biri Bakıda, ümumiyyətlə Azərbaycanda D vitamininin çatışmazlığı ola bilərmi? Çünki əvvəllərdə belə bir fikir var, yaranmışdı ki, ultrabənövşə şüalar çoxdursa və yaxud cənub ölkələrdə D vitamininin çatışmazlığına rast gəlmək mümkün deyil, yəni nadir hallarda rast gəlinir. Lakin son tədqiqatlar göstərir ki, biz gündəlik müxtəlif günəşdən qoruyucu kremlərdən və müxtəlif kosmetik vasitələrdən istifadə edirik. Bunların tərkibində günəşdən qoruyan vasitə, yəni SPF var. Hansı ki 30-dan yüksəkdirsə, dəridə D vitamin əmələ gəlməsinin qarşısını alır və hətta dəridə D vitamin əmələ gəlməsi 95%-ə qədər azalır. İkinci səbəb dərinin qaralmasıdır. Bildiyimiz kimi xanımlar dərini qaraltmaq üçün solyariyə getməyə çox xoşlayırlar. Bu zaman əmələ gələn melanin pigmenti ultrabənövşə şüaları tutur və D vitamininin əmələ gəlməsinin qarşısını alır. Üçüncü səbəb yaşla əlaqədar olaraq dəridə gedən dəyişikliklərdir. Yəni yaşımız artdıqca dəridə D vitamininin əmələ gəlməsi azalır. Dördüncü qrup piylənmədən, artıq çəkidən əziyyət çəkən pasientlərimiz. Onlarda da D vitamininin əmələ gəlməsi azalır. Həmçinin qaraciyər və böyrək xəstəliklərində əziyyət çəkən xəstələrdə D vitamininin çatışmazlığına rast gəlmək olur. Hansı qrup insanlarda biz D vitaminini mütləq yoxlamalıyıq? İlk növbədə osteoporoz, hər hansı bir sümük problemləri olan, sümük sınıqları olan, piylənmədən əziyyət çəkən, yaşlı və axıl yaşda olan insanlarda mütləq D vitamini yoxlanmalıdır.